Oktyabrın 6-sında Bakıda Azərbaycan Respublikası Baş Nazirinin müavini Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında iqtisadi, ticaret və humanitar sahələrdə əməkdaşlıq üzrə Dövlət Komissiyasının həmsədri Şahin Mustafayev ilə İran İslam Respublikasının yol və şəhərsalma naziri Komissiyanın İran tərəfdən həmsədri Mehrdad Bəzirpaş arasında görüş keçirilib. Axaraz xəbər verir ki, tərəflər bugün Zəngilan rayonunun Ağbənd qəsəbəsi yaxınlığında təməl qoyma mərasiminin keçirilməsi, müvafiq inşaat işlərinə başlanılması və inşa ediləcək yeni dəmir yolu xətti və körpülərinin planlarının müzakirəsi ilə bağlı məmnunluqlarını ifadə ediblər. İki ölkənin nümayəndə heyətlərinin iştirakı ilə keçirilmiş görüşdə Azərbaycanla İran arasında nəqliyyat və kommunikasiya, enerji və su ehtiyatlarından istifadə ilə bağlı ikitərəfli gündəlikdə duran aktual məsələlər müzakirə olunub. Tərəflər regionun transit cəlbediciliyinin artırılmasının önəmini qeyd edərək, Şimal-Cənub dəhlizinin vacib komponenti olan Astaraçay üzərində inşa edilmiş körpünün yaxınlaşma yollarının tikintisi və sərhəd gömrük infrastrukturunun yaradılması ilə bağlı təxirəsalınmaz tədbirlərin görülməsinin zəruriliyini vurğulayıblar. Eyni zamanda Astara yük terminalının tikintisinin tezliklə başa çatdırılması üçün dövlət qurumlarına müvafiq tapşırıqlar verilib. Görüşdə həmçinin Xudafərin, Qız Qalası və Ordubad Marazad hidroqovşaqlarının və su elektrik stansiyalarının tikintisi layihələrinin tezliklə yekunlaşdırılması məqsədi ilə işlərin sürətləndirilməsinin vacibliyi qeyd edilib. Danışıqların yekunlarına görə Azərbaycan-İran dövlət sərhədində Ağbənd Azərbaycan Respublikası, Kəlalə İran-İslam Respublikası dövlət sərhədinin buraxılış məntəqələrində Araz çayı üzərində avtomobil sərhəd körpüsünün və piyada keçid tikintisinə dair birgə işçi qrupun həmsədrlərinin görüşünün protokolu imzalanıb.